Ermənistanın baş naziri Nikol Paşinyan BMT Baş Assambleyasının 77-ci sessiyasında çıxış edib. O çıxışında sentyabrın 12-sindən 13-ünə keçən gecə Azərbaycanın Ermənistana hücumundan danışıb. Onun sözlərinə görə Azərbaycan Ermənistan ərazisinin bir hissəsini işğal etməyə hazırlaşır. Paşinyan İlham Əliyevə xahişlə müraciət edərək Bakının tanıdığı Ermənistanın xəritəsini göstərməsini istəyib. Siz Ermənistanın ərazi bütövlüyünü tanıdığınız və ya tanımağa hazır olduğunuz Ermənistan xəritəsini göstərə bilərsinizmi? Deyə Paşinyan Azərbaycan prezidentinə müraciət edib. O, Azərbaycanın Qarabağdakı separatçıların bütün nümayəndəliklərini blokladığı barədə də şikayət edib. Paşinyan beynəlxalq ictimaiyyəti Ermənistan və Azərbaycan sərhədində missiyalara cəlb etməyə çağırıb. Azərbaycan fəal şəkildə Ermənistanın bütün cənub və şərqinin, eləcə də Ermənistanın paytaxtı İrəvanın ona məxsus olduğunu bəyan edir, Paşinyan deyib. Erməni mediası isə onsuz da günü qara Paşinyanı növbəti biabırçılıqda ittiham edib. Bu tam biabırçılıqdır. BMT-də Paşinyan İlham Əliyevdən Azərbaycanın tanımağa hazır olduğu Ermənistanın xəritəsini göstərməyi xahiş edib, deyə media baş naziri tənqid atəşinə tutub.